tapdınız. İndi isə az əvvəl anonsunu etdiyimiz mövzu ilə bağlı hazırlanan süjeti izləyəcəyik. Belə ki, işə götürənlə işçi arasında narazılığa səbəb olan hallardan biri də məhz əmək haqqıdan tutulmalarla bağlıdır. Daha da genişləndirsək, bəzi hallarda işə götürənlər işçinin işə gecikməsi, verilən tapşırığı vaxtında və ya düzgün yerinə yetirməməsi və s. bu kimi səbəblərdən işçinin maaşından müəyyən məbləğlər tuturlar. Bu məsələ qanunvericilikdə necə tənzimlənir? Süjeti izləsək, suala cavab tapacağıq. Bir çox müəssisələrdə işçilər işə gecikdiyinə görə cərimə edilir və bu məbləğ onların əmək haqlarından tutulur. Məqsəd iş yerində əmək intizamını təmin etməkdir. Bəs görəsən işə gecikdiyimiz halda maaşdan tutulma qanunidirmi? Müxtəlif müəssisələrdə dediyim kimi daxili qaydalarla bu cür cərimə növləri müəyyənləşdirilir və işçilər də çox vaxt bunu ödəyirlər. Müəssisələrdə əmək funksiyalarını yerinə yetirməməyə, işə gecikməyə görə işçinin əmək haqqından 10 manat, 20 manat bu kimi pullar tutulur, 100 manat və s. Bu qanunvericiliklə əslində qadağandır. Əgər şəxs işə gedişirsə və yaxud da ona verilmiş tapşırıqları yerinə yetirmirsə, bunun əmək haqqından tutulma ola bilməz. Yalnız o intizam tənbihi tətbiq olunmalıdır onunla bağlı. Hüquqşünas Sübhan Əliyev bildirir ki, belə halla qarşılaşan işçilər müvafiq orqanlara şikayət edə bilərlər. Bu məsələnin qanunvericiliklə necə tənzimlənməsinə gəlincə, gecikməyə görə işçiyə yazılı və şifahi xəbərdarlıq edilə bilər. Əmək Məcəlləsinin 186-cı maddəsinin C bəndinə görə yalnız işçiyə 4 intizam tənbihi tətbiq oluna bilər. İntizam tənbihləri onlardan ibarət ki, birinci növbədə töhmət, daha sonra şiddətli töhmət, sonra kollektiv müqavilədə nəzərdə tutulubsa, əmək haqqından 1/4-dən çox olmayaraq 1/4 həcmində tutulmalar və 4-cü ən ağır olan intizam tənbihi kimi 70-in C-si ilə işdən çıxartma. Müraciət olunsa məhkəməyə, məhkəmə birmənalı onu ləğv edəcəkdir. Heç bir halda ödənilə bilməz. Sadəcə olaraq indi bu halların qarşısının almağın mümkünsüzlüyü onunla bağlıdır ki, tərəflər arasında razılaşma olur, işçi işini itirməmək üçün onun üçün müəyyən olunan, belə deyək də, dırnaqarası cəriməni ödəyir. Əmək Məcəlləsinə əsasən işçinin əmək haqqından müvafiq vergilər, sosial sığorta haqları və digər icbari ödəmələr zamanı tutula bilər. Lakin verilən tapşırığı vaxtında və ya düzgün yerinə yetirməməyə görə maaşdan çıxılma nəzərdə tutulmayıb. Hətta əmək haqqından kreditlərin və digər şəxsi borcların ödənilməsi üçün tutulması da işçinin ərizəsi ilə reallaşdırıla bilər. İşə götürən isə bunun əksini düşünür. Sahibkar Elmir Səfərlinin fikrincə, işçi ilə şirkət daxili kollektiv müqavilə bağlanıbsa, bu zaman işə götürən haqlı olaraq onun əmək haqqısından müəyyən məbləği cərimə olaraq tutmaq imkanına malikdir. Konkret olaraq Əmək Məcəlləsində müəyyənləşdirilməyib ki, şirkətdən işə gəlməmə və işin gecikmə barəsində hansısa, belə deyək, cərimələr nəzərdə tutulsun. Burada xüsusi olaraq nəzərə alınmalıdır ki, əgər kollektiv müqavilələr bağlanırsa və kollektiv müqavilənin pozulması nəticəsində işin fəaliyyətinə və işin nizam-intizamına təsir edirsə, bu halda kollektiv əmək müqaviləsinə xitam verməklə və yaxud işçi ilə birbaşa olaraq bağlanmış əmək müqaviləsinə xitam verməklə işçini həmin işdən azad etmə hüququna malikdir. Bəli, orada yenə deyirəm, əmək haqqından Əmək Məcəlləsinə müvafiq olaraq konkret olaraq tutula bilər və ya tutula bilməz deyə bir qayda yoxdur. Burada ancaq müvafiq qaydalara istinad eləyə bilər və yaxud da ki, birbaşa olaraq xəbərdarlıq edib müqaviləyə xitam verə bilər. Nəticə etibarilə məlum oldu ki, işçi ilə əmək müqaviləsi bağlanıbsa, onun maaşından işə gecikməyə görə heç bir halda məbləğ tutula bilməz. Mövzunun müzakirəsini Dövlət Əmək Müfəttişliyi Xidmətinin Daxili Nəzarət və Normativ Hüquqi Sənədlərlə İş Şöbəsinin müdir müavini Günel Baxşıyeva ilə davam edəcəyik. Xoş gəlmisiniz, hər vaxtınız xeyir olsun. Günel xanım, artıq mövzu da sizə aydındır, süjetimizi də izlədi və nəticə etibarı ilə məlum oldu ki, işə gecikməyə görə, hər hansısa bir tapşırığı düzgün yerinə yetirməməyə görə, müəyyən davranışlara görə işçinin maaşından tutula bilməz heç bir məbləğ, qanunla bu yol verilmir. Bəs qanuni tərəfdən Əmək Məcəlləsinə uyğun olaraq hansı hallarda işçinin maaşından tutula bilər? Yəni, hansı hallarda bu qanuna hesab olunur?
Mən də salamlayıram sizi. Azərbaycan Respublikasının Əmək Məcəlləsinə əsasən tutulmalar, əmək haqqından tutulmalar iki halda qanuni hesab edilir. Birincisi işçinin yazılı razılığı ilə, ikincisi işə götürənin sərəncamı ilə. Burada diqqət yetirmək lazımdır. İşə götürənin sərəncamı ilə olan hallar hansılardır ona? Çünki işə götürənin sərəncamı ilə olan hallar konkret olaraq qanunvericilikdə sadalanır. Bunlara misal olaraq, məsələn, hər ay əmək haqqından tutulan vergilər, sosial sığorta haqları, digər icbari ödəmələri nəzərdə tutmaq olar, misal göstərmək olar. Eyni zamanda icra sənədləri, qanunvericilikdə nəzərdə tutulmuş qaydada icra sənədləri üzrə tutulmalı olan məbləğlər. Və bundan əlavə, məsələn, işçi məzuniyyətə çıxıb, həmin il üçün, belə deyək, məzuniyyətdən istifadə edib, lakin həmin iş ili bitənə qədər, belə deyək, işdən ayrılıbdır. Bu zaman həmin işçiyə ödənilmiş, lakin istifadə edilməmiş məzuniyyətin həmin o hissəyə aid olan haqları çıxırıla bilər. Sonra işçi ezamiyyətə göndərilir, ona avans verilir. Əgər işçi ezamiyyətdən qayıdırsa və həmin avansın istifadə edilməyən hissəsi qalırsa, həmin hissə artıq olan hissə geri qaytarılır artıq. Bu tutulmada həyata keçirilə bilər. Bundan əlavə, Həmkarlar İttifaqı üzvü olan işçidirsə, həmin işçinin əmək haqqından da tutulmalar həyata keçirilə bilər. Bu zaman mühasibatlıq tərəfindən tutulur, sonra köçürülür Həmkarlar İttifaqının hesabına 4 iş günü ərzində. Yəni bunlar hamısı qanuni hesab olunur. Buna əlavə kollektiv müqavilədə nəzərdə tutulmuş digər hallarda da tutulmaların həyata keçirilməsi mümkün ola bilər. Digər hal isə işçinin yazılı razılığı olan haldır. Bu zaman nəyə diqqət etmək lazımdır? İşçinin yazılı razılığı ilə tutulma həyata keçirilirsə, burada mütləq işçinin öz yazılı ərizəsi və hansı müddətə və hansı məbləğlərin tutulması qeyd olunmalıdır. Deyək ki, işçinin bir banka borcu var və yaxud deyək ki, kredit borcu var və yaxud digər bir şəxsi borcu var. Onların tutulmasını işçi yalnız özü istədiyi halda, yazılı ərizəsinə müraciət etdiyi halda, hansı müddətə və hansı məbləğdə tutulmasını göstərdiyi halda işə götürən həyata keçirə bilər. Bunlardan əlavə digər nəzərdə tutulan hallar artıq belə deyək, tutulma həyata keçirilirsə, bu artıq pozuntu deməkdir, qanunvericiliyin pozulması deməkdir. Bəs sadaladığınız bu hallarda qanuna uyğun olaraq neçə faizdən artıq tutulma edilə bilməz? Bilirsiniz, Əmək Məcəlləsinin 176-cı maddəsi bunu tənzimləyir. Eləcə də icra haqqında qanun bunu tənzimləyir. Əmək Məcəlləsində nəzərdə tutulur ki, hər bir ay üçün işçiyə ödənilməli əmək haqqının hər bir halda 20% saxlanılmalıdır. Yəni tutulmalar 20%-ə qədər həyata keçirilə bilər. Amma burada bir hala baxmaq lazım, daha doğrusu iki hala baxmaq lazım. Birincisi 50%-dək də mümkündür. Bu müvafiq qanunvericilikdə, icra haqqında qanunda nəzərdə tutulan hallarda icra sənədləri üzrə olanda 50% tutula bilər. Burada bir nüans vacibdir ki, əgər 2 və daha çox deyək icra sənədi varsa, bu zamanda yenə də hər bir halda 50% saxlanılmalıdır. İşə götürənin işçidən tutulma həyata keçirirsə, bu zaman baxmalıdır ki, onun əmək haqqısının 50% mütləq qalıb. Yəni 50%-dən çox tutulma həyata keçirilə bilməz. Amma burada bir istisna da var. Bu icra haqqında qanunda əmək haqqında tutulmalar hissəsi var. Həmin hissələrdə bu qeyd olunur, eləcə də Əmək Məcəlləsində qeyd olunur. Məsələn, alimentin tutulması. Alimentin ən çox bu dəqiqə bilirsiniz də, ən çox tutulmalar həyata keçirilən hallardan biridir. Sonra sağlamlığa dəymiş ziyanla bağlı, ailəni dolandıran şəxsin, belə deyək, dolandıranın ölümü ilə bağlı onun zərər çəkmişlərə ödənilən ziyanın məbləği və yaxud cinayət yolu ilə deyək ki, cinayət törətmiş şəxsdən tutulan məbləğlər, bunlar hər biri 70%-dən artıq tutula bilər. Onlarda konkret olaraq qeyd olunubdur. Yəni, burada baxsaq 3% var, biri 20%-dir ki, mütləq adi qaydada 20%-dən artıq olmamaqla tutulmalıdır. İcra sənədləri üzrədirsə 50%-dir. Digər sadaladığım hallar üzrə də 70%-ə qədər tutula bilər əmək haqqında. Ümumilikdə isə 70%-dən artıq tutulma? 50%-dən artıq tutulma olmaz. İstisna hallarda 70%-dən artıq tutulma həyata keçirilə bilməz. Əgər işçi görsə ki, onun maaşından qanuna uyğun olmayan şəkildə tutulma var, bu zaman hara müraciət etməlidir? Bu zaman mən tövsiyə eləyərdim ki, ilkin olaraq işə götürənə müraciət eləsin. Nəyə görə? Çünki bəzən işçilər bunu bilmirlər. Deyək ki, tutulma olubdur. Daha doğrusu əmək haqqısı az hesablanıbdır. İşçi bunu tutulma olaraq qəbul edir. Amma ola bilər ki, həmin bilirsiniz də işə götürənin vəzifələrindən biri işçinin iş vaxtının dürüst uçotunu aparmaqdır, dəqiq dürüst uçotunu aparmaqdır və buna görə müəssisələrdə tabellər, yəni iş vaxtının uçot cədvəlləri hazırlanır. Və həmin uçot cədvəllərində, həmin deyək ki, işçinin normal iş vaxtının rejimi 8 saatdırsa, orada 8 saat gündəlik olaraq qeyd olunur. Bugün işçi 8 saat çalışıbdır. Əgər həmin gün işçi işə gecikirsə və işə götürənin də daxili nizam qaydaları
qaydaları var. Orada qeyd olunur ki, məsələn də gecikirsə, 1 saat gecikirsə, bu artıq iş vaxtı, həmin iş vaxtı işləmir axı. Həmin günü işçi əgər işi 1 saat gecikirsə, demək normal iş vaxtı 8 olduqda işçi 7 saat işləyir həmin gün üçün. Və bu zamanda həmin o 1 saatı tabeldə çıxırlar. Yəni bu maaşdan tutulma sayılmır. Xeyr, bu maaşdan tutulma sayılmır. Nəyə görə? Çünki əmək məcəlləsinə görə əmək haqqı faktiki işləmiş vaxta görə ödənilən məbləğdir. Əgər işçi həmin gün üçün 7 saat işləyirsə və bu zaman 7 saata görə hesablayıb ödəyirsə işə götürən, bu artıq tutulma hesab olunmur. Buna görə də mən tövsiyə edərdim ki, ilkin işə götürənə müraciət edilsin. Əgər müraciət edirsə və onun aldığı cavab qane eləmirsə və hələ də qanunsuz hesab edirsə, bu zaman bizə Dövlət Əmək Müfəttişliyi Xidmətinə, eləcə də pozulmuş hüquqlarının bərpa edilməsi ilə bağlı məhkəmələrə müraciət edilməsi tövsiyə olunur. Real vəziyyətə baxmış olsaq, necə düşünürsünüz? Məsələn, hər hansısa bir şirkətdə işçinin maaşından qanunsuz olaraq müəyyən bir məbləğ tutulub. Misal üçün götürsək, işə gecikməsinə görə hər hansısa bir kiçik də olsa bir məbləğ tutulub. Real vəziyyətə baxmış olsaq, bu zaman işçilər həmin bu qanun pozuntusunun qarşısını almaq və öz hüquqlarını müdafiə etməkdə nə dərəcədə maraqlıdırlar? Yəni, baxmayaraq ki, kiçik məbləğdir, haqqımı tələb edirəm deyib müəyyən quruma şikayət etməyi üstün tuturlar, yoxsa şirkət rəhbərliyi ilə münasibətlərim korlanmasın deyib məsələyə göz yumub bir kənara çəkilməyi üstün tuturlar? Bəli. Bu əslində bilirsiniz, aparılmış təhlillər onu göstərir ki, bugün iki halda sizin dediyiniz hər iki hal mövcuddur. Yəni, az məbləğdir deyib müraciət eləməyən də var. Bu sonradan artıq əmək mübahisəsinə çevrildikdə biz onu aydınlaşdırıb aşkara çıxara bilirik. Yəni, uzun müddət bunun əmək haqqından tutulma həyata keçirilir. İşçi buna az məbləğdir deyə göz yumur. Sonra deyək ki, əmək müqaviləsinə xitam verilir, ortada bir mübahisə yaranır. Həmin mübahisə yaranandan sonra artıq müraciət edir hüquqlarının bərpa olunması üçün. Burada da bəzən olur ki, müddətlər keçir artıq. İnzibati məsuliyyətə cəlb etmə müddətləri keçir. Və ona görə də belə deyək, işçilərə tövsiyə olunandır ki, bugün baxmasınlar, bu tutulan məbləğ kiçikdir və yaxud da hüquq pozuntusu böyükdür. Bugün bir kiçik bir pozuntu gələcəkdə çox böyük bir nöqsanlara gətirib çıxara bilər. Ona görə də tövsiyə olunandır ki, belə hal olanda onu aydınlaşdırsınlar. Əgər balaca bir şeydir, aradan qaldırılan məsələdir, mübahisəyə ehtiyac yoxdur, bunu işə götürənlə həll eləmək olur. Yox, əgər mübahisə yaranırsa, hüquqlarını da artıq bilməlidirlər, bizə müraciət eləməlidirlər. Biz Dövlət Əmək Müfəttişliyi Xidməti olaraq qanuni göstərişlər verə bilirik. Yəni, bu məsuliyyət hallarından əvvəl qanuni göstərişlər verə bilirik və onların ödənilməmiş həmin əmək haqqları ödənilir. Buna görə də tövsiyə olunur ki, öz hüquqlarını bilsinlər və tələb eləsinlər. Həm işə götürəndən, həm müvafiq dövlət orqanlarından. Necə düşünürsünüz? Sizcə işə götürənlər niyə belə bir yola əl atırlar? Əgər onlar bilirlərsə ki, bu qanunla yol verilməzdir, niyə bəzən işə götürənlə işçi arasında məhz bu mövzuda müəyyən problemlər yaşanır? Bilirsiniz, bəzən işə götürən müəssisə daxili intizam qaydaları tənzimləyir işlərini müəssisədə və işə götürən çalışır ki, onun iş rejimində qaydalar, deyim ki, iş rejimi normal olsun, bütün fəaliyyətlər düzgün olsun və bu zaman bəzən pozuntulara yol verə bilir. Bəzən məlumatsızlıqdan ola bilir, bəzən bilərəkdən ola bilir. Bu da artıq yalnız bizə edilən müraciətlər əsasında araşdırma nəticəsində müəyyənləşdirilə bilir. Belə qanunsuzluğa yol verən işə götürənlərə qarşı hansı addımlar atılır? Əgər bizim dediyimiz tutulma məsələsidirsə, burada aydınlaşdırmaq lazımdır bayaq dediyim həmin məsələni. Birincisi, əgər bəlkə ola bilər ki, heç tutulma deyil. Digər kollektiv müqavilədə bilirsiniz də, intizam tənbihi olaraq kollektiv müqavilədə nəzərdə tutulubsa, əmək haqqının 1/4 hissəsinə qədər cərimə edilə bilər. Bəli. Bu hallar aydınlaşdırılır və Dövlət Əmək Müfəttişliyi Xidmətinə müraciət edilirsə, bu araşdırma aparılandan sonra müvafiq hüquq pozuntusu aşkarlanırsa, inzibati xəta tərkibi varsa, bu zaman İnzibati Xətalar Məcəlləsinin 192.4-cü maddəsinə əsasən cərimə tətbiq olunur. Əmək Məcəlləsində həmin bu norma ilə, tam tutulma ilə bağlı olan məsələ biraz daha tənzimləndi. İnzibati Xətalar Məcəlləsinə dəyişiklik edilmişdi və təzə edilmiş dəyişikliyə əsasən elə həmin maddənin tərkibinə 192.4-cü maddənin dispozisiyasına dəyişiklik edilmişdir. Həmin dəyişikliyə əsasən əvvəllər deyək ki, riyazi hesablamalar istisna olmaqla ödənilmə məsələsi vardısa, indi artıq redaksiya təkmilləşdirildi və bugün işçinin əmək haqqının, məzuniyyət haqlarının, ezamiyyə xərclərinin, Əmək Məcəlləsində nəzərdə tutulmuş, əmək qanunvericiliyində nəzərdə tutulmuş digər müavinət və ödənişlərin ödənilməsində, tam ödənilməməsinə və ya ödənilməməsinə, qanunvericilikdə nəzərdə tutulmuş qayda ödənilməməsinə görə məsuliyyət müəyyənləşdirildi. Əvvəlki redaksiyada tam ödənilməmə məsələsi yox idi. Bugün artıq daha da təkmilləşdirildi. Yəni, bugün o pozuntunu törədən işə götürən artıq 192.4-cü maddə ilə həmin dediyim hallar nəzərdə alınaraq cərimə oluna bilər. Cərimənin məbləği də 700 manatdan 1500 manata dək məbləğdir. Yəni, qanunsuz olaraq işçinin maaşından tutulmaya görə 700 manatdan 1500 manata qədər cərimə oluna bilər. Bəli.
Çox sağ olun, təşəkkür edirik sizə mövzuya aydın şəkildə münasibət bildirdiyiniz üçün. Proqramımızı isə uğur hekayəsi ilə davam edəcəyik. Uğur hekayəmizdə bu dəfə Nigar Əsgər ilə tanış olacağıq. Gəlin onun uğur yoluna birlikdə nəzər salaq.